Herkese salam, kanalıma hoş gelmişsiniz. Bugünlerim sizler için çok lezzetli olan hazır yuxadan börek təqdim edeceğim. Buyurun hazırlanmasına geçek. Erzaklarımız bunlardır. Hazır yuxa mən bu firmadan istifadə edirəm ve çok razıyam. İçliyi için petruşka, pendir, sousuna 1 stekan duru yağ, 2 stekan su, üzeri için ise 1 stekan suxarı tozu. Başlayaq içliyin hazırlanmasına. Evvelce petruşkaları xırda doğrayıb, daha sonra ise pendiri əzirik içerisinde. Onu da qeyd edim ki, bu böreği istediğiniz içlikdən əlavə edə bilərsiniz. Mən bugünlərim pendirli içliyi seçdim. Yaxşı-yaxşı karıştırıp qırağa alırıq. Sosuna isə 2 stekan su, 1 stekan duru yağ əlavə edib qırağa alırıq. Və başlayaq hazırlanmasına. Yuxanın içərisində 3 dənə yuxa olur. Hər qatını sosdan əlavə edib şotkalayırıq. Hər tərəfi ıslanacaq şəkildə. Mən 16 hissəyə kəstim yuxamı. Siz istədiyiniz ölçüdə kəsə bilərsiniz. Və içlik əlavə edirik. Sıx şəkildə vururuq. Hazır olduqdan sonra əvvəlcə yağlı suya, daha sonra isə suxarı tozuna batırırıq hər tərəfinə. Qabımıza alırıq. Və alt üst istilik rejiminə qoyub 200 dərəcədə 20-25 dəqiqə pişiririk. Və hazırdır. Hazırlayanlara nuş olsun. Kanalıma abunə olmağı, məni dəstəkləməyi unutmayın. Sağ olun.